Şəhərimizin sakinləri, zəhmət olmasa piyada keçidlərindən istifadə edin. Öz həyatınızı və sürücülərin həyatını təhlükəyə atmayın. Siz oradan keçməklə öz həyatınızı, digər sürücülərin həyatını təhlükəyə atırsınız. Bununla bağlı sizə inzibati protokol yazılacaq. Məlumatınız olsun. Adı soyadlar deyin. Orada qarşıda yol piyada keçidi var. Zəhmət olmasa ondan istifadə edin. Özünüzün və sürücülərin həyatını risk atmayın. Əks halda cərimə olunacaqsınız. Sumqayıt şəhərində piyadaların iştirakı ilə bağlı yol hərəkəti qaydalarına nəzarət gücləndirilib. Şəhərin müxtəlif ərazilərində keçirilən reydlər zamanı Sumqayıt şəhər polis idarəsinin əməkdaşları, Sumqayıt şəhər icra hakimiyyəti nümayəndələri və könüllülər birgə şəkildə fəaliyyət göstərib. Arif bəy, artıq uzun müddət ki, Sumqayıt şəhər icra hakimiyyəti və Sumqayıt şəhər polis idarəsi tərəfindən biz şəhərimizin müxtəlif küçələrində, prospektlərində reydlər edirik. Bunların hamısı maarifləndirici tədbirdir. Maarifləndirmə tədbirlərinin məqsədi ondan ibarət ki, siz piyadalar üçün nəzərdə tutulmuş zolaqlardan istifadə edəsiniz. Həm özünüz üçün, həm avtomobili idarə edən digər sakinlərimiz üçün təhlükə yaratmayasınız. Bundan sonra bir daha belə əməl təkrarlanması xahiş edirik. Piyada keçidi var xanım. Gördüğünüzdə buradan da orada da piyada keçidlər var, amma siz piyada keçidindən istifadə eləmədiniz. Maşın olmadığına görə keçid. Bilirəm, amma öz həyatınız üçün də, sürücülərin həyatı üçün də real təhlükə yaradırsınız. Bunun fərqindəsiniz də. Bir də olmasın. Piyada zolağı olmayan keçdiyiniz zaman siz öz həyatınızı və digər sürücülərin həyatını təhlükəyə atırsınız. Bununla bağlı sizə inzibati protokol yazılmalıdır. Reydlər zamanı müəyyən olunub ki, bəzi piyadalar müəyyən olunmuş piyada keçidlərindən istifadə etməyərək yol hərəkəti qaydalarını pozublar. Nəticədə bir sıra piyadalara qanunvericiliyə uyğun olaraq inzibati cərimələr tətbiq edilib. Biz piyada keçidindən istifadə edirik həmişə. Sakinlər də çağırır ki, hamı düzgün şəkildə piyada keçidindən istifadə eləsin. Zəhmət olmasa yol keçidindən istifadə edəsiniz. Həmçinin öz həyatınızı, həm də sürücülərimizin həyatını təhlükəyə atmamağı xahiş edirik sizdən. Qeyd edək ki, bu cür tədbirlərin məqsədi yol hərəkəti iştirakçılarının təhlükəsizliyini təmin etmək, həm piyadalar, həm də sürücülər arasında qayda pozuntularının qarşısını almaqdır. Elvin Qudratov, Şəmstan Fikrətli, Elbrus İsmailov bu gün informasiya proqramı üçün.